Yola yaxın ev axtaranlar, Mərdəkandan, Mərdəkan körpüsünün yanından sizləri salamlayıram. Bugün sizlərə 6 sotun içində bax bu arxa tərəfdə gördüyünüz 300 kvadratlıq evi təqdim eləyirəm. Kolonlarla tikilib, tam monolit tikilidir. Keyfiyyətli ev axtaranlar bu videoya baxsınlar sona qədər. Burada yaşıllığı və maşınınızı saxlaya biləcəyiniz geniş üstü bağlı qarajı. Burada mətbəx mebeli yığdıra bilərsiniz. Sol tərəfdə sadəcə olaraq yeri qoyulub. Ümumilikdə 300 kvadrat metr sahəsi var. Sağda 10 metrlik hovuzu, 4 metr enində, 1,60 dərinliyindədir. Baxın, hər zaman videolarımda dediyim kimi mütləq və mütləq evlərinizi alanda mütəxəssis gətirib yoxlatdırın və yaxud da şəkillərini, videolarını tələb eləyin. Çünki 2-3 ildən sonra peşman olmaq istəmirsinizsə, məndən belə ev almasaz, bunu mütləq formada tələb eləyin. Evimizin qiyməti 480 min manatdır. Məncə bu evi almağa dəyər. 6 sotun içində yola belə yaxın olan bir yerdə bu qiymətə ev yoxdur. 3 yataq otağı var evimizdə. Bir zal, bir mətbəx, 3 dənə də sanitar qovşağı var. Bir dənə də həyətdə idi, bayaq gördünüz. Allah xeyir versin, nə deyim. Allah ruzunuzu bol eləsin, canınızı sağ eləsin. Like qoymağı unutmayaq. Kanalımıza abunə olmamışsa, mütləq formada məni görmək istəyirsə abunə olun. Özünüzdən müğayət olun. Ruzunuz bol olsun. Hələlik.